Amerika Taşkışla Ministerliği, Angeliya, Litva, Kanada ve Gollandiya parlamentleri Xitayning Uyğurlarga qaratqan qilmishini irqi qirg'inchilik deb itiraf qildi. Bu ayblashlarni tekshirish uchun Angeliyaning poytaxti Londonda Uyğur sud kollegiyasi qurilgan bo'lib, navbatda tunji guvohlik yig'ini o'tkazmoqda. Sharqi Turkistondagi atalmish kasbiy tarbiyalash markazlari nomidagi jazo lagerlarida qiyin qistoqqa ilinganlar sud guvohchisi sifatida guvohlik berdi. Ular uchrigan vahshiyliklar butun dunyoning diqqatini tortdi. Uyğur ve Kazak ata-ananın perzenti bolğan Kazakistan puhrası Ömer Begali özünün Şarkı Türkistan'ki ailesini yuqlıqılı barğanda kolğı ilanğanlıqı ve ceza lagırga taşlanğanlıqı netti. O mundaq dedi, beşimga bir xaldı ki güzeldi. Bu halette men baştın ahır tekşürüldüm. Aldanka tötkeç gündüz qatlı qaynaşlarını baştın keçürdüm. Ola meni torızgı isip beşimden putumgı cahem bir yerim gördü. Onun dinkiyen, men kol ve putum zencir bilen bağlanğan halette lagırda 7 ay durdum. Özünün terrorluq hareketlerini teşkilleyen ve terrorçilani yoşuruş qatarlıq cinayetlerini qobul qilishqa mecburlanğanlıqını bayan qılgan, ama o red qılgan Begali, dadısının lagırda öldürülgenlikini, enisinin paliş bulup qılganlıqını etdi. Венгерия hükümetinin Xitay bilen hemkarlışı paytaq Budapeştte Şanghay Fudan Üniversitesining tarmıqını içiş planına qarşı sadalar küçeymekte. Budapeşt şəhərlik hükümet bu qararğa narazılıq bildirgenden keyin bu qıtım mıñlığan kişi köçelarga çıqıp namayış qıldı. Fransiya axborot agentliginiñ xabar qilishicha 10 mıñğa yaqın Vengeriyalik 5-nji iyun şənbe günü paytaq Budapeştte namayış qılıp, baş minister Viktor Orban hükümetinin bu şəhərde Fudan Üniversitesining şöbe mektibini quruş planına narazılıq bildirgen. Namayışqa Budapeşt şəhərinin başlığı Karak Sonmu qatnaşqan bolup, o parlament meydanı aldıda toplanğan namayışçılarga söz qılıp, hükümetniñ xalqtıñ olğan başqa Xitaydagi bir üniversitesining şöbesini içişiga qarşı ekenligini bildirgen. Budapeşt şəhərlik 9-nji rayon hökuməti 2-nji iyun Fudan Üniversitesinin şöbəsi içilişi planlanğan jaydagi köçələrinin namını Hong Kong, Uyğur və Tibetlərinin namına atab özgərtildiğanlığını elan qılğan idi. İgilənişçə bu köçələrgə Dalai Lama yolu, Uyğur şəhidlər yolu və Ərkin Hong Kong yolu deyə nam veriş qərar qılınğan. Amerika'nın sabıq prezidenti Trump Şimali Karolina ştatıda ötküzülgən Cumhuriyetçilər Partiyasının qurultayda nutq sözləb, Amerika'nın yuqumluq kesəlliklər mütəxəssisi Faucini aybildi və Xitaydan töləm tələb qıldı. Bir məzgillik sükutdən kiyin siyasi səhniyə qayıtıp gəlgən Trump, Faucinin koronavirus yuqumunu bir tərəf qılış usulunu tənqid qıldı. O Faucinin virusun keliş mənbəsigə bərgən bahasının mı toqra əmizgənlikini etdi. Fauci bir qıtım virusun Wuhan təcrübəxanasının kelgənliki toğrusidagi sualdan gumanlanğan. Trump yeni sözüdə Xitayının Amerika və dünyaya 10 trilyon dollar töləm tölüşü kerekliğini otturğa qoydu. O yenə dövlətləri Xitayğa qarız qaytırmaslıqqa çaqırdı. Belorusiya hükümeti öz hava təvəllikidən ötken bir yolucuyla ayırplanı konuşqa məcburlab və öhtüşü jurnalist Portasevişni qolqalğan ikin, Yavrupa İttipaqı Belorusiya avasiya şirketlərgə qarata hava təvəllikini rəsmi taqqanlıqını ilan qıldı. Bununla asasən Belorusiya avasiya şirketlərgə təvə ayırplanlarının Yavrupa İttipaqının hava boşluqda uçuşuqa və Yavrupa İttipaqıdaki dövlətlərdəki ayrı durumlarqa konuşuqa və uçuşuqa yol qoyulmaydı. Yavrupa İttipaqının cəzası səbəbidir. Yevropa İttipaqı dövlətlərindən Belorusiyaya yoki Belorusiyadan Yevropa İttipaqına səyahətə barmaqçı bolğanlar bevasitə uçalmaydı. Portasevich qolğa ilinğandan kən dövlət televiziya kanalında tarqıtılğan ziyarətdə özünün prezident Aleksandr Lukashenkoğa qarşı kən köləmlik namayiş təşkilləngənligini itiraf qılğan, amma Portasevichin opsi oğlunun bu sözünü qıynış nəticəsində qılınğanlığını etdi. Pakistan'ın cənubida iki tez poyiz soqulub ketgen bolup, vaqada kem degendə 30 adam qaza qılğan, 50 adam yaralanğan. Hadisi Pakistan'ın Sindi ölkəsi Kotki şəhərində yüz verdi. Bir tez poyiz tixi eniqlanmağan səbəbdən relisin çıxıb ketgen. Uzaq ötmək yeni bir poyiz relisin çıxıb ketgen poyiz soqulğan. Dəsləbki eniqlaşlığa qarğanda izdəş və qutquzuş xizmətləri davamlaşqan hadisidə 30 adam qaza qılğan, 50 adam yaralanğan. Signal sistemisinin yetersizliki ve konu rili sebebidin Pakistan'da poiz vakası daim yüz verip durudu.